Təmənnasız sevirdin, sevəndə insanları. Ona görə gedişin od salıb ürəklərə. Adım kimi əminəm, qovuşdun məşuquna. Allah səni tapşırar nur üzlü mələklərə. Gəncliyindən İslama dayaq və qüvvət oldun. Yorulmadan, bezmədən haqq deyib, haqq danışdın. Təvazökar əməllə çoxuna ibrət oldun. Səni təhqir edəni də əhv etməyə çalışdın. Yox oxşarın, bənzərin, əvəzin olmayacaq. Sən bizə ilahidən göndərilmiş pay idin. Əməldə insanlıqda yerin də dolmayacaq. Sən neçə köməksizə kömək edin, hay edin. Təsəlli söhbətlərin qərarın bizə qaldı. Əfsus duymayacağıq canlı gözəl səsinə. Nəsihətin nur üzün məzarın bizə qaldı. İnsanlar itiriblər sanki yaxın kəsini. Ani oldu gedişin, çoxu inana bilmir. Göz yaşı ilə barışır çarəsiz sevənlərin. Darıxanlar yol alır təsəlli məzarına. Tərəfdarların sənsiz getsin hayana bilmir. Səbir versin ilahi. Səbir versin ilahi yaxın dost əzizlərə. Bu sənin bir zamanlar öz etdiyin duadır. Yaxşı söz əməl qalıb səndən elə bizlərə. Sənə edilən vəfa öz etdiyin vəfadır. İlahi hifz eyləsin bütün ruhaniləri. İlahi hifz eyləsin bütün ruhaniləri. Onlar bizə ilahi söhbətləri çatdırır. İzah edir bizlərə əbədi faniləri. Hər biri əmr olunmuş hikmətləri çatdırır. Hər biri əmr olunmuş hikmətləri çatdırır. Allah rəhmət eləsin. Məkanın cənnət olsun Hacıcan.